bəzi adamlar var, onlarla söhbət də eləmək olmur da. Görürsən, hardan qazandı, necə aldın bunu, onu neynədin, neçə aldın, neynədin, hər şeyin xırdalığına gedir də. Ehtiyac yoxdur, insanların şəxsi işləri ilə bağlı insan çox sorğu-sual eləməz. Bu yaxşı bir şey deyil. Biri bir şey alıb, oturur, düşüb, görürsən, nə ilə aldın? Bizim axı nə işimizə qalıb, nə ilə aldın? Və yaxud sənin nə işimə qalıb ki, onu nə ilə aldı? Mən demirəm, hələ halaldan alıb ya haramdan alıb. O bilər, Allah bilər. Sənlə mənə nə aidiyyəti var ki, o ümumiyyətlə onun hansı yolla alıb? Bizə heç bir aidiyyəti yoxdur bunun. Bizim mövzumuz deyil bu. Bizim söhbətimiz deyil. Nə aidiyyəti var bizə? Mən onu sorğu-sual eləyəcəm, yoxsa Allah onu sorğu-sual eləyəcək? Onsuz da insan halaldan da alsa, Allah sorğu-sual eləyəcək, haramdan da olsa. Yəni buna görə narahat olmayaq. Hər kim hər nə edib, Allahla hesab kitabı var. Həris olmayaq, insan gərək cəmaatın şəxsi işlərinə qarışmayaq. Kim nə edir, özü bilər.